Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində Köhnə Bazarın qarşısında Kristal Abşeron bir yaşayış kompleksinin Park Xırdalan layihəsində qanuni üç otaqlı mənzil təqdim edirik. Kompleksimizin həyətidir. İndi qalxıb biz sizə mənzil təqdim eləyəcəyik. Mənzilimizin birbaşa baxışı Kristal Abşeronun parkınadır, görürsüz. Çox gözəl panoraması var. Bu binadan çox müştərilər bizdən ev istəyir. Ev axtaran müştərilər bu binada çox olur. Burada yerləşir mətbəx. Qanuni 3 otaqdır. Ümumi sahə 105 kvadratdır, skvaznoydur. Çox gözəl təmir edilmiş bir mənzildir. Giriş qapısı seyf qapısıdır. Koridor göstərirəm sizlərə. Geniş bir hissədən. Mebel də yığa bilərsiniz. Burada sanitar qovşaqdır. Elektrik enerjisi olmadığı üçün çəkiş qaranlıq göstərəcək. Ayaq dolusudur. Burada yerləşir geniş yataq otağı. Əşyasız formada satılır mənzilimiz. Burada bir yataq otağı, böyük yataq otağı, bu yataq otağında. Qarşısında mənzilimizin balkonu var. Digər balkon isə kompleksimizin digər həyətinə baxır. Burada mənzilimizin hamam otağı, hamam tualeti ayrı-ayrıdır. Burada isə mənzilin geniş zalıdır. Çox geniş zalı var. Qiymət açıqlama bölməsində qeyd edəcək sənəd kupça, ətraflı məlumat üçün buyurun zəng eləyə bilərsiniz. Nəzərdə çatdırım ki, bu mənzillərin pəncərəsi vitraj pəncərədir. Yəni yerdən yığılma pəncərədir. Kanalımıza abunə olmağı unutmayın. Sizin satışda mülkünüz varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun.